Mərkəzi Ordu İdman Klubunun sabiq rəhbəri Elxan Məcidov hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb. Qafqaz Info xəbər verir ki, o külli miqdarda rüşvət almada və digər cinayət əməllərini təqsirləndirilir. Məcidova Cinayət Məcəlləsinin 311.3.3-cü maddəsi ilə ittiham irəli sürülüb. Bakı Hərbi Məhkəməsində Elxan Məcidov barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. İttihama görə Elxan Məcidov xidmət etdiyi dövr ərzində çoxsaylı hərbi qulluqçuların külli miqdarda rüşvət müqabilində əsasız olaraq Mərkəzi Ordu İdman Klubuna köçürülməsi, qanunsuz aylığa buraxılmasını təmin etməkdə təqsirli bilinir. Qeyd edək ki, Elxan Məcidov əvvəllər Azərbaycan ordusunun sabiq baş qərargah rəisi Nəcməddin Sadıqovun köməkçisi vəzifəsində çalışıb. Xatırladaq ki, sabiq məmurun həbsi barədə ilk xəbəri Müsavat.com yayıb.